Və sradə bayaqdan anons etdiyimiz sujetə vaxt gəldi və də yetişdi. Bəli. Bakı Dövlət Universitetinin məzunları nə az nə çox 244 sənə sonra görüşdülər. Bu görüşdə necə e, abı hava var idi, nə etdilər, bir-birini görəndə hansı hissləri keçirdilər, onları sizin izləməyə dəyər. 44 il əvvəl Bakı Dövlət Universitetindən məzun olan şəxslər uzun illərdən sonra yenidən bu ali təhsil ocağında bir araya gəldilər. Onlar Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat fakültəsinin 1978-ci il məzunlarıdır. Mən özüm üçün fəxr sayıram, şərəf sayıram ki, mən bu Vaxtilə dərs dediyim tələbələr mənə də qiymət verib məni bu insa dəvət eləyib. Keçmiş məzunlar arasında əksəriyyəti bir-birini uzun illərdən sonra ilk dəfə görürdü. Qurtdurdunun hardası bir 35 ilin xaricdə yaşamışam. Mənim üçün ilk görüşdü. Görüşün onların universiteti bitirməklərinin 44 ilinə təsadüf etməsinin də bir səbəbi var. 44 günlü müharibə ilə bağlı bizim də 44 iliimizdir. 44 günün günə görə 44 rəqəmini biz elədirsən ki, bütün həyatımızda biz 44 rəqəmini anırıq. 44 rəqəmini müqəddəs sayırıq. Danışdılar, söhbət etdilər, ötənləri xatırladılar və 44 il əvvəl olduğu kimi yenə də universitetin binasına daxil oldular. Amma bu dəfə tələbə kimi auditoriyaya getmədilər. Bu illər ərzində başlarına gələnlərdən bir-birlərinə danışmaq üçün universitetin aksialında toplaşdılar.